icra hakimiyyətə gedirəm, deyirlər yox o birlikdir. Yəni bizim evlər büdcəmizdə pul yoxdur, sənə torpaq verək, ev tikək. Bələdiyyədə deyirəm, heç kim baxmır. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Abuşov İlkin Azəroğlu deyir ki, 4 az yaşlı uşaqla kirayada baxımsız evdə yağışın altında qaldığını, Qarabağ döyüşlərində iştirak edərək yaralandığını, hər an uça biləcək evdə yaşadığını, soyuq evdə uşaqları saxlaya bilməyəcəyini bildirir. Qazimiz məsələ ilə əlaqədar icra hakimiyyətinə və bələdiyyəyə torpaqla bağlı müraciət etsə də, həmin yerlərdən bildirilib ki, bizlik deyil, büdcəmizdə o qədər pul yoxdur, sənə torpaq verək, ev tikək, deyə cavab alıb qurumlardan. Bizlərə 44 gündə Qarabağımızı qanı və canı bahasına qaytaran bu igidlərimizi əminik ki, xeyirsevər şəxslər və Azərbaycan xalqı öz yardım əlini uzadacaq. Mən Abuşov İlkin Azəroğlu, Cəlilabad rayonu Üzdəpəkəndə yaşayıram. Bu da mənim körpələrimdir, bu da mənim evimdir. Mənim evim deyəndə onun evində qalıram da kiraya. Kiraya qalıram onun evində. Gəldilər, qazımı da kəsdilər. Burada qaz yox idi. Burasdakı çoxdan qaz var idi. Burasdakı şotçıqını ayırıb aparmışdılar. Bu da mənim balaca uşağımdır. Bağışlayın, özür istəyirəm ifadəmə görə. Evim yox, eşicim yox. Özüm də Qarabağda iştirak eləmişəm. Yaralanıb gəlmişəm. O söhbəti ondan istifadə eləmirəm. Ama burasdakı ev uçur. Qazım da yox. Bu 4 tane de çörpəm var. Biri de bu daha gəlir. 4 tane çörpəni mən nə ilə saxlayım, nə tər saxlayım istəyir də bilmirəm. İcra hakimiyyətə gedirəm. Deyirlər yox o birlikdir. Yəni bizim evlər büdcəmizdə pul yoxdur. Sənə torpaq verək, ev tikək. Bələdiyyədə deyirəm. Heç kim baxmır. Mən neyim? Yaxşı, bu ev uçdu. 4 tane uşaq qaldı onun altında. Xahiş edirəm, mənə kömək edin. O böyrüdə uçub. Mən ondan da böyrü uçub. Şikayətim, qardaş. Mən yazı yazamıram, səslə atıram. Bu mənim evimin şəraiti. Mənim də öyrəyəm, mən kirayə qaldım da, yəni onun evində. Yəni imkanım da yoxdur. Bu evin şəklində atmağım məqsədi. Yəni mənim evim yoxdur. Burada bax cırıq-cırıqdır. Mən özüm də Qarabağ qazisiyam. Qarabağda yaralanmışam. Bu da mənim evimin şəraiti. Yəni imkanım da yoxdur. Qazımı da gəlib kəsiblər. Biraz yağış yağan kimi evimin içində qar yağış yağırdı, amma budur. Nə deyim, valla. Cırıq-cırıqdır, bax. Allahın da olsun. Özüm də Qarabağ iştirakçıyam, orada yaralanmışam. Yəni, nə deyim, buna görə siz o şəkli atmışdım sizə. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.